Azadlıq Radiosu. İz. Unutduğumuz. 11 ildədir. Bəlkə də hər gün. Amma cümə axşamı mütləq yarım qəbrinin üstündəydi. İz. Tapdığımız. Şəxsi təşəbbüsüm olmasaydı, bəlkə mən də unudardım dilimizi. İz. Təəccübümüz. İndi dünyaya iki gözlə baxmaq da yaramır. İz. Yerşəyimiz. Həkimə müraciət eləyəndə, həkim deyir ki, dilliyi göstər, bir baxım. İz. Şuarımız. Zərdabi bizə dəyişin deyir. Hər bazar günü axşam saat 20:05-də Azadlıq Radiosunda izə düşün. Mədəniyyətimizdən çıxmayın. Xəbərləri bizdən alın. Xəbər Salam, hər vaxtınız xeyir olsun. Azadlıq Radiosunun canlı efirində xəbər saatı verilişidir. Studiyada Kamran Mahmudov işləyir. Qarşıdakı bir saat ərzində ölkədə və dünyada baş verən hadisələr barəsində Azadlıq Radiosunun hazırladığı xəbərləri izləyəcəksiniz. Azadlıq Radiosunun müxbirləri sizə canlı efirdə məlumat verəcəklər. Eyni zamanda ekspert rəylərini də eşitmək imkanınız olacaq. Bugün xəbər saatında hansı məsələlərə aydınlıq gələcək? Penitensiar xidmətin rəsmi səhifəsində niyə ancaq siyasi məhbus məktubları çap olunur? Ombudsman Elmira Süleymanova işgəncələrlə bağlı deyilənlərə necə aydınlıq gətirdi? Leyla Yunus niyə Milli Təhlükəsizlik Nazirliyinin təcrixanasına köçülüb? Külək hansı fəsadlar yaradıb? Bu və digər xəbərlər az sonra daha ətraflı olacaq. Günün sualı isə belədir. Əfvə münasibətiniz necədir? Əgər cavabınız varsa SMS yaza bilərsiniz. 050-744-1017 nömrəsini e-mail göndərə bilərsiniz. efir@azadlıqradiosu.az elektron ünvanımıza. Biz başlayırıq xəbərləri. Prezident İlham Əliyev oktyabrın 17-sində bir qrup məhkumun əfv olunmasına bağlı sərəncam imzalanmışdı. Sərəncam ümumilikdə 84 nəfərə şamil edilib. Oktyabrın 18-də isə sərəncamın icrası baş tutub. Həbsdən çıxan keçmiş indiaçılar Heydər Əliyev məzarını ziyarət ediblər. Elsivər Mürsəlli öz səhvini anladığını və bundan sonra Yeni Azərbaycan Partiyasına üzv olacağını bildirib. Bəxtiyar Quliyev də bundan əvvəlki fəaliyyətinə görə peşman olduğunu bildirib. Onlar azadlığa çıxdıqlarına görə Prezident İlham Əliyevə təşəkkür ediblər. Törətdiyim cinayət əməlinə görə həbs olunmuşdum. Törətdiyim əməldən peşmana. Azadlıqda olarkən müxalif yönlü partiyaların tərkibinə qoşulmuşdum. Həbs olunduqdan sonra öz səhvimi başa düşərək, öz könüllü olaraq müxalif yönlü partiyalardan imtina etmişəm. İnşallah burada azad olunan kimi Ulu Öndərimiz Heydər Əliyevi məzarını ziyarət etməyə özümə borc bilirəm. Və gələcək planlarımda isə təhsil almaq və Azərbaycan Respublikasına layiqli vətəndaş olmağa çalışacağım. Cənab Prezidentimizin etimadını da alacağım. Hansı müxalif partiya? Nida Vətəndaş Hərəkatı. Çox sevinirəm bugün həm ailəmə qovuşduğum üçün, həm bugün müstəqilliyimizin 23-cü ildən onunla bağlı Cənab Prezident İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Və Cənab Prezidentin siyasətini dəstəkləyirəm və törətdiyim əmələ görə bugün buradayım, düzdür və sərfin başa düşmüşəm. İnşallah gələcəkdə Azərbaycan Respublikasına layiqli vətəndaş olmağa çalışacağım və çıxar-çıxmaz da Yeni Azərbaycan Partiyasına üzv olmağımla bağlı Cənab Prezident İlham Əliyevə müraciət edəcəm. İnşallah Cənab Prezident səmimi müraciətimi qəbul edib, məni Yeni Azərbaycan Partiyasının sıralarına daxil edər və nə üçün düşmüşdüm bura? Narkotik. Narkotik ittihamından həbs olmuşsunuz və siyasi fəaliyyətinizi dayandırıb başqa bir yönə yönləndirdiniz. Çöldə olar ki, mən müxalifət yönlü partiyaların tərkibində olmuşdum. Onunla bağlı müxalifət partiyaları məni təşkilat Nida Vətəndaş Təşkilatı. Onlar mən siyasi məhbus kimi qələmə vermişdilər.
vətəndaşlıqdan məhrus hissəsindəsən və mən sonra səhvimi başa düşdüm və bunun yəni dövlətimizə qarşı aslında bu gün Azərbaycanın tək bir düşməni var, o da Ermənistandır. Bu gün bütün Azərbaycan gəncləri Ermənistana qarşı birləşməliyik, biz cənab prezidentimizin tərəfində olmalıyıq. Quliyev Bəxtiyar Səməndarov. Nevruzun şahid. Tabii ki de şahid. Sağ ol. Hoşbəxt olun. İleride daha uzun müddət yani ceza çəkə bilərdim. Cənab prezidentimizin humanistliyi sayəsində əfsərən zamin imzalayıb. Yani gənclərə verdiği dəyərin göstəricisidir ki, bizi ceza çəkməkdən azad elədi. Yani azadlığımıza qovuşdurdu. Çox sağ olsun. Ben təşəkkür edirəm. Hər bir kəsə kimin əziyyət keçib ailəmə qovuşdum bu gün. Yani çox sevincliyəm həqiqətən. Niyə düşmüşdünüz? Bəzi səhvlər eləmişdim. Yani burada Bakı İstintaq Tədrisxanasında həqiqətən heyətlərində işçi nümayəndələrində səyinə, yani davranışlarına öz təsirini göstərir. Mən qaldığım müddətdə səhvimi düşünməyə vaxtım yetəri qədər vaxtım oldu. Onun üçün də düşündüm, sonda öz qərarımı verdim. Heç kim mənə heç nə təsir elədi, nə də mənə dedi ki, belə bir şey yəni eləyə bilərsən. Mən özüm düşündüm və hər şey yazıb hazır edəndən sonra müraciət elədim ki, bəs mən artıq səhvimi başa düşmüşəm. Prezidentə müraciət ünvanladım. Ara gedirik, gəlmişsə gedirik. Hə, ora gedirik. Yok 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 biz gelmem. İlham. Ha, vurdun mu buranı? Çəkinlər alıb, bir dənə əylin, bir dənə başa əyik. Heç yox. Ağlı çıxdı. Gəl. Atalar da gəlsin, gəlin, valideynlər də gəlin. Gəncədəki Kamil Vətəndaş İctimai Birliyinin rəhbəri Həsən Hüseynli də prezidentin 17 oktyabrda imzaladığı əfli azadlığa çıxanlar arasındadır. Gəncədəki Kamil Vətəndaş İctimai Birliyinin rəhbəri Həsən Hüseynli prezidentin 17 oktyabrda imzaladığı əflə azadlığa çıxanlar arasındadır.
Sinan mı? İsmail. Gel bura. Həsən Hüseynli deyir ki, azadlığa bırakılması xəbəri onun için gözlənilməz olub. Ümumiyyətlə, gözləyirdim nə bərədə. Çünki mən prezidentə ərizə yazmışdım ki, mən böhtan qurbanı olmuşam bir hüquqi anlaşılmazlıq nəticəsində. Xahiş edirəm, bu anlaşılmazlığı aradan qalxmaq, mənim azadlığa çıxmağıma kömək edəsiniz. Və gözləyirdim ki, nə vaxtsa bu kömək gəlib çıxacaq, amma belə tez gəlib çıxacağını doğrudan da gözləmirdim. Özellikle Gəncədə təhsil sahəsində çalışan Həsən Hüseynli hələ ki konkret planları olmasa da öz işinə davam etmək niyyətindədir. İnanın, bax o qədər doğrudan gözlənilməzdi ki, hələ təşkilatın fəaliyyəti haqqında, yəni orada olan müddətdə uzun müddət bundan sonra haqqında fikirləşirdim. Ona görə bu dəqiqə konkret heç nə deyə bilmərəm. Amma çalışacağım ki, yəni o mən gördüyüm maarifçilik işi, yəni gənclərimizin bu maariflənməsinlə bağlı işimi hansı yollasa davam elətdirim. Həsən Hüseynli səhhətindəki problemlərdən danışıb. Ödümdə problemlər var. İldə bir dəfə, iki dəfə sistematik müalicə götürürəm. O da həmən dövrə düşmüşdü. Mən Şuvalanda olan vaxtı. Və elə orada da mən demişdim bu barədə. Ona görə məni göndərmişlər. O düşərgəyə getməmişdən qabaq xəstəxanaya gedim. Orada müalicəni orada almaq qismət olmadı. Deyəsən azadlıqda alası olacaq. İyulun 14-də Gəncənin Nizami Rayon Məhkəməsi Həsən Hüseynlini 6 il azadlıqdan məhrum etmişdi. O, həm yerlisi Arzu Qəhrəmanovu bıçaqlamaqda ittiham olunurdu. QHT rəhbərinin özü həbsini ictimai-siyasi fəaliyyəti ilə əlaqələndirirdi. Penitensiyar xidmətin internet səhifəsində yalnız siyasi məhbus kimi tanınan məhbusların prezidenti ünvanlanan müraciətlər yayımlanır. Azadlıq Radiosu Penitensiyar xidmətin rəis müavini Hüseyn Əlxanovdan bunun səbəbini soruşub. Xəbərləri bizdən alın. Xəbər aslında hallanan, məsələn, beynəlxalq qurumların siyasi məhbus elan elədiyi adamların. Bəli, çünki niyə görə? Ona görə ki, beynəlxalq təşkilatlar tərəfindən bəzən qeyri-obyektiv münasibətin nəticəsi olaraq ayrı-ayrı məhkumların yaxud da təqsirləndirilən şəxslərə güya işgəncə verilməsi barədə məlumatlar yayılır. Bu məlumatların tamamilə heç bir əsası yoxdur, heç bir qayda-qanunu yoxdur. Orada o hansı ki, o məhkumlar ki, siz deyirsiniz, təqsirləndirilən şəxslər ki, orada kimləri deyirsiniz, siz nəzərdə tutursunuz? Konkret olaraq, məsələn, adı siyasi məhbus siyasında kimdir olanlar? Siyasi məhbus? Ömər siyasi Ömer məhbus, mən şu siyahını bilmirəm kimdir. İkincisi də Ömər, indi siz görəcəksiniz, özləri yalvarırlar ki, xahiş edirlər ki, biz getmək istəyirik Heydər Əliyevi ziyarət eləmək onun qəbrinin üzərində. Yo, məlim, kim buna mani olur ki? Konkret sualım ondan ibarətdir ki, nəyə görə digər məhbusların, əhbərcilərin penitensiyar xidmətinin saytında yayımlanmır, amma sırf adı siyasi məhbus ona görə ki, kimlərin ki adlarını hallandırırlar, o təşkilatlar, hansı ki maraqlı təşkilatlar, hansı ki aranı qarışdırmaq istəyən o təşkilatlar ki var, insanlar var, onlar aranı qarışdıranlar var ki, o qararını qarışdıranlar ki, qəzetdə, mətbuatda yazırlar ki, filan kəsə işgəncə verilir, filan kəs döyülür, filan kəs ac qalır, filan kəs nə bilim, tibbi yardım göstərilmir, biz də məcburi onlara cavab verir. Bizim İctimaiyyətlə Əlaqələr Şöbəsi də ona uyğun olaraq onların haqqında məlumatlar verir. Məlumatlar sırf əhbərcələrlə bağlı. Yox, qurtardıqda da. Necə əhbərcələrlə? Başa düşmürüm mən. Sırf deyirəm ki, yəni nə demək istəyirəm, başa düşmürüm mən. Onların əhbərcələri yayımlanır, amma digərlərinin əhbərcələri yayımlanmır. Yayımlanır ona görə ki, siz hansı, mən də bilmirəm sən hansı təşkilatdan, sardansan. Mən Azadlıq Radiosunda əməkdaşam. Azadlıq Radiosu lap yaxşı. Azadlıq Radiosundan olun. Ancaq söhbət ondan gəldi ki, kimlər haqqında ki, siz Azadlıq Radiosunda məlumatlar yayırsınız, onlar haqqında biz də istəyirik onların cavablarını verək ki, bu belə deyil, belədir. Bəli, biz kimi məcbur eləmişik? Yaxşı, gedin özündən götürün, o indi nidaçılar bıraxacaq. Gedin onlardan soruşun, görək kimlər onları məcbur eləyir? Yox, özləri soruşacaq. Əgər məcbur eləyiblərsə, onların əqidəsi yoxdur, əqidəsi insanlardır. Söz, davar. Müzik
Siyasi məhbuslar heç bir işgənciyə məruz qalmır. İnsan hüquqları üzrə müvəkkil Elmira Süleymanova Azadlıq Radiosunun suallarına cavab olaraq bildirib ki, Tali Bağırzadə Pərviz Həşimli işgəncələrə məruz qalmayıb. Ombudsman Leyla Yunusla da istənilən vaxt görüşə biləcəyini ifadə edib. Pərviz Həşimli, Tahir Bağırzadəli, məsələn siyasi məhbus və dindar məhbuslar bilirsiniz, mənim bu işgəncələrə məruz qalması ilə bağlı bax xəbərlər gəlir. Buna kimdən gəlir bu xəbərlər? Gəl səndən bir yerdə gedək ki, ondan görüşək, qoy desin bunu. Rəhillərinə də xəbərdarlıq verərlər, amma biz buna çox ciddi nəzarət edirik. Tam səmimi deyirəm sizə. Yəni ki, bilirsiniz ki, Azərbaycanda işgəncələr əleyhinə milli preventiv mexanizm yarandı. Və bunların hər biri ilə adınız çəkdiyiniz, adınız çəkmədiyiniz, heç bir başqa necə fərq qoymadan müntəzəm olaraq nəzarət olunur. Onlarla görüşlər keçirilir, onlarla bir tək bətə görüş ki, onlara ehtiyac olanda ekspertizi göndərilir, tibbi ekspertizi. Ona görə mən məsəl üçün işgəncə haqqına tam səmimi deyirəm ki, münasibət də tam dəyişilib və o bəziləri bunun üzərində necə deyirlər, bir süni məlumatlar yaymaqla, söz, bez dedikodu yanına. Amma ki, faktiki olaraq nə Həşimli ilə, mən özümdə də görüşmüşəm fələrlə. Heç vaxt mən ondan eşitməmişəm. Özümdən eşitməmişəm ki, mənə qarşı işgəncə olunur. Elmira xanım, Leyla Yunus da belə bir döyülməsi faktiki ilə bağlı vəkilinə müraciət göndərmişdi. Elə bir ikiniz var mı Leyla Yunusla görüşmək? Yəni, fikriniz var deyəndə dəfələrlə onunla da görüşürlər. Özü ilə də şəxsən görüşürlər. Mən özüm də şəxsən görüşə bilərəm, ona bir müraciəti olmuyor bu haqda, amma bizim Milli Preventiv Mexanizm onunla dəfələrlə görüşmüş və onun fikirlərini eşitmiş. Kimin nə sözü olursa, nə narazılıq olursa, arxayan olun ki, o tam səmiyyətlə deyirəm ki, mütləq müvafiq orqanlara çatdırılır və qanun çərçivəsində tədbirlər görülür. Emir xanım, sağ olun. Dəstində də çox getdilər. Bir dənə xırda sual verim. Lazımdır. Bu həftə hüquq müdafiəçisi Leyla Yunus barəsində həbs qəti imkan tədbirinin uzadılması məsələsinə baxılacaq. Leyla Yunus iyulun 30-da, yat yoldaşı Arif Yunus isə avqustun 5-də. Hər ikisi siyasi motivlərlə saxlanılıb. Azərbaycan hakimiyyəti Yunusları azadlığa buraxmalı, onlara qarşı ittihamları ləğv etməlidir. Bu fikirləri Human Rights Watch hüquq müdafiə təşkilatı oktyabrın 18-də yaydığı bəyanatda bildirib, hökumət Leyla Yunusun təcrixanada təzyiqlərə məruz qalmasına dair iddiaları da araşdırmalı və buna görə məsuliyyət daşıyanları cəzalandırmalıdır, bəyanatda qeyd olunur. Leyla və Arif Yunusların qanunsuz saxlanması parodiyadır və açıq-aşkar Azərbaycan hökumətinin onları saxta ittihamlarla susturmaq cəhdidir. Hökumət onları dərhal azad etməli, ittihamları ləğv etməlidir. Qurumun Avropa və Orta Asiya üzrə direktoru Rachel Demir fikrini belə bildirib. Sülh və Demokratiya İnstitutunun rəhbəri Leyla Yunus Azərbaycanda siyasi məhbuslar, evlərin qanunsuz sökülməsi, qadınlara qarşı zorakılıq, korrupsiya ilə mübarizə məsələləri ilə məşğul olub. O, Ermənistanla Xalq Demokratiyası layihəsinin fəal iştirakçısı olub. Leyla Yunus və ərinə qarşı casusluq və digər ittihamlar irəli sürülüb. Leyla Yunus Avropa Parlamentinin Saxarov mükafatına 3 namizəddən biridir. Mükafatın qalibinin sabah, oktyabrın 21-də açıqlanacağı gözlənilir. Sülh və Demokratiya İnstitutunun direktoru Leyla Yunus Kürdəxanı İstintaq Təcrixanasına Milli Təhlükəsizlik Nazirliyinin bir sayılı İstintaq Təcrixanasına köçülüb. Sülh və Demokratiya İnstitutunun eksperti Azad İsazadə Turana bildirib ki, oktyabrın 20-sində səhər Leyla Yunusa bağlama vermək üçün Kürdəxanı İstintaq Təcrixanasına gedib, lakin administrasiya bildirib ki, o MTN Təcrixanasına köçürülüb. Leyla Yunus Kürdəxanı İstintaq Təcrixanasında 2.5 ay, yəni 2 il yarım qalıb və müntəzəm olaraq 2 ay yarım qalıb və müntəzəm olaraq özünə qarşı psixoloji və fiziki təzyiqlərdən şikayətlənib. Leyla Yunusun həyat yoldaşı Arif Yunus avqustun əvvəlindən MTN təcrixanasında saxlanılır. Ancaq Leyla Yunusun vəkili Laif Həsənov Azadlıq Radiosunun müsahibəsində deyib ki, Leyla Yunusun vəkillərinə bu barədə heç bir məlumat verilməyib. Gözlənilmədi. Onun Milli Təhlükəsizlik Nazirliyinin istintaq təcrixanasına köçürülməsi ilə bağlı bütün hallarda, yəni əvvəla mən deyim sizə ki, Milli Təhlükəsizlik Nazirliyinin eləcə də təşəkkül cinayətkarlara qarşı mübarizə idarəsinin istintaq tədrisxanası qanunla nəzərdə tutulmamış qurumlardır. Yəni Azərbaycan Respublikasında
saxlanılan şəxslər bir qayda olaraq Ədliyyət Nazirliyinin tabiçiliyində olan, pensiyonlar xidmətinin tabiçiliyində olan istintaq tədris kanallarında saxlanmalıdırlar. Amma bütün hallarda şəxsin bir istintaq tədris kanallarından digər istintaq tədris kanallarına köçürülməsi məsələsi varsa, qərarlar qərar əsasında aparılmalıdır. İkincisi, onun köçürülməsinə barədə təqdimat vermiş orqan, konkret halda, indiki halda Azərbaycan Respublikası Prokurorluğunun Ağır Cinayətlərə Dair İstintaq İdarəsi buna aydınlıq gətirməlidir ki, bəs hansı səbəbdən bu köçürülmə zərurətə çevrilir. Yəni, bütün hallarda bu deməli orqanlar bir izah gətirməlidirlər ki, bu köçürülmə zərurəti nədən yaranır? Belə ki, mən başqa bir şey deyə bilmərəm. Yəni, sizcə niyə köçürülüb? Səbəb nə ola bilər? Mən onun yenə deyirəm ki, səbəbləri haqqında konkret bir şey deyə bilmərəm. Niyə deyə bilmərəm? Vəlla, bu bir qədər belədir ki, yəni bir elementar etik qaydalar var. Da bu köçürən insanlar, köçürülməyə sərəncam vermiş orqanlar, onlar izah verməlidirlər. Bizə izah verməlidirlər. Köçürülən şəxsə izah verməlidirlər ki, bu köçürülmə zərurəti nədən yaranır? Və biz bunun əsasında, əgər ictimaiyyəti maraqlandıran bir hadisə, əlbəttə ki, bu, biz açıqlama verə biləriz ki, bu orqanlar bax, bu şəkildə izah edirlər. Bu nə dərəcədə ağlabatan və ya yaxud da zəruridir. Və bir açıqlama yoxdur. Hər iki orqanın heç birindən bizə hər hansı bir açıqlama verilməyib. Vəkillərə məlumat verilməyib rəsmi ki, bax, bu zərurətdən biz Leyla Yunusun köçürülməsinə qərar veririk. Əlahət bəy, ola bilərmi ki, onu təcrid etmək istəyirlər başqalarından? Bütün hallarda mən sizə deyim ki, onsuz da tədris olunmuş vəziyyətdədir. Bax, orada deməli xüsusi qaydalar var, həm İntiqam Əliyevə münasibətdə, həm Leylə Yunusa münasibətdə başı istintaq tədrisanasının özündə belə xüsusi qaydalar mövcuddur. Bu xüsusi qaydalar nədən ibarətdir? Xüsusi qaydalardan biri ondan ibarətdir ki, yəni Leylə xanımı dəvət edən vəkillər onu yalnız konkret olaraq bir otaqda qəbul edə bilər. Deyək ki, bir şey var ki, bizə bütün hallarda təklif eləyirlər ki, bax, siz gedin plan otağa, bu otaq həməşə boş saxlanır. Bu otaq, bizim o otağa dəvət olunmağımız, həmin otağa gəlməsi o şəraitdə aparılır ki, bütün hallarda o hər hansı bir digər təqdirləndirilən şəxsləri görə bilmir. Başqaları ilə bağlı münasibətdə belə hadisələr olmur. İkinci bir tərəfdən Oxçar Məsələni İntiqam Əliyev demək olar ki, yəni mən onun nə qədər ki müdafiəsini kənarlaşdırılmamışdım. Eləcə də elə bir vəziyyət idi. Yəni onsuz da bu şəxslərin qarşı tədris aparılmışdı, orada da təmin olunmuşdu. İndi Milli Təhlükəsizlik Nazirliyində daha nədən tədris etmək istəyirlər, bu bir qədər belə bizə yumuşaq desəyə aydın deyil. Bundan sonra vəkillərlə görüşdə problem olmayacaq ki, NTN təcridxanasına? Mən düşünmürəm, Milli Təhlükəsizlik Nazirliyində köçürülmə ilə bağlı, vəkilləri ilə bağlı bir problem yaradırsın. Adətən bir qayda olaraq Milli Təhlükəsizlik Nazirliyində əvvəllər də mən saxlanan şəxsləri müdafiə etmişəm, Milli Təhlükəsizlik Nazirliyində saxlanan şəxsləri müdafiə etmişəm. Belə bir çətinlik, köyünün çətinlik yaradıldığından o qədər də rastlaşmamışım. Oktyabrın 24-də Naxçıvan Şəhər Məhkəməsində hakim Mehman Allahverdiyevin sədrliyi ilə hüquq müdafiəçisi və jurnalist İlqar Nəsibovun Fərid Əskərova qarşı, oktyabrın 27-sində isə Fərid Əskərovun İlqar Nəsibova qarşı cinayət işi üzrə hazırlığı izləsi olacaq. Bu barədə Naxçıvanda fəaliyyət göstərən Demokratiya və QHT-lərin İnkişaf Resursu Mərkəzi İctimai Birliyinin rəhbəri Məlahət Nəsibova Turana bildirib, xatırladaq ki, Naxçıvanda qəddarcasına döyülən hüquq müdafiəçisi İlqar Nəsibovun Fərid Əskərova qarşı, Fərid Əskərovun isə İlqar Nəsibova qarşı iddiası üzrə cinayət işinin istintaqı Naxçıvan Şəhər Polis İdarəsində aparılıb, hər iki şəxs Cinayət Məcəlləsinin 127.1-ci qəsdən sağlamlığa az ağır zərər vurma maddəsi ilə ittiham olunur. İlqar Nəsibov avqustun 21-də Naxçıvanda Demokratiya Dəstək Resursu Mərkəzinin ofisində qəddarcasına döyülüb, o çox sayılı xəsarət alıb, beyni silkələnib. Bundan sonra İlqar Nəsibovun ərizəsi əsasında Naxçıvan Şəhər Polis İdarəsində Fərid Əskərov adlı şəxsə qarşı Cinayət Məcəlləsinin 127.1-ci maddəsi ilə
Cinayetçi kaldırılıp, Fərdi Əsgərov saxlanılıb ve sonra azad bırakılıb. Bir ay sonra sentyabrın 20-sində Fərdi Əsgərovun iddiası esasında Naxçıvan Şəhər Polis İdarəsində İlqar Nəsibova karşı da Cinayet Məcəlləsinin 127.1-ci maddəsi ilə cinayetçi kaldırılıb. Hazırda hüquq müdafiəçisi Məlahət Nəsibova telefon xəttindədir. Hər vaxtınız xeyir olsun Məlahət xanım. Salam Kamran, salam. Çoxdandır sizdən xəbərimiz yoxdur. Naxçıvanda nə baş verir və bu sizin İlqar Nəsibovla bağlı bu işiniz nə yerdədir? Təzə məlumatlar nədir? Buyurun, sizdən eşitmək istəyirik. Deməli, sizin də qeyd elədiyiniz kimi ayın 24-də istintaq təxminən bir 2 ay sürdü, bir ay yarım sürdü və bir neçə gün əvvəl polis idarəsindən yekunlaşdırıb istintaqı Şəhər Məhkəməsinə göndərir, Naxçıvan Şəhər Məhkəməsinə göndərir və ayın 24-də İlqar Nəsibovun Fərid Əsgərova qarşı qaldırdığı iddia əsasında hazırlıq iclası keçiriləcək, 27-də isə Fərid Əsgərovun İlqar Nəsibova qarşı qaldırdığı iddia hazırlıq iclası keçiriləcəkdir. Burada məsələ ondan ibarətdir ki, bu son zamanlar havalar soyuyanda İlqar Nəsibovun səhhətində çox ciddi problemlər yaranıb. Çünki onun sifət nahiyyəsində, eləcə də bədəndə qırıqlar vardı və bu soyuq hava ona çox pis təsir edir. Demək olar ki, İlqar Nəsibovun hərəkəti məhdudlaşıb bu ağrılara görə. Yəni, çölə çox çıxanmır, bayra çox çıxanmır, soyuq olan anlarda. Yəni, tamamən məhdudlaşdırılmış vəziyyətdədir onun hərəkəti Naxçıvanda. Həm döyüldürülüb bu vəziyyətə salınıbdır, həm də ki, bu müalicə olunmaq məsələsində problem yaranıbdır. Çünki İlqar Nəsibovun hətta belə Azərbaycanın digər yerlərinə çıxmaq məhdudiyyəti vardı. Yəni, Naxçıvandan kənara çıxmaq məhdudiyyəti vardı. Yəni, o çıxa bilmir. Bu da onun səhhətində ciddi problemlər yaradır. Bizi narahat edən əsas budur ki, ona çox ciddi müalicə lazımdır. Çünki onun sifətinin bir hissəsi tamamən hiss eləmir o hissətin tamamən bir hissəsini. Çünki həmin hissədə qırıqlar daha çoxdur, sinir zədələnibdir və ciddi müalicə, müayinə lazımdır onun həmin hissəsinə və xeyli kilo itiribdir. Çünki bu proses həm onun əsəblərinə təsir edir, həm hərəkət məhdudiyyəti vardır onda, yəni çıxa bilmir bu ağrılara görə və ciddi problemlər yaradıb bunda. Bizi narahat edən əsas onun bu prosesin bu tərəfidir. İstintaq necə getdi? İstintaq, yəni sizin bildiyiniz kimi İlqar Nəsibov, biz belə bir məsələ var da, şikayət elədik, boşlu durumuna düşdük. Məsələ bundan ibarətdir. Çünki həqiqətən də İlqar Nəsibov ciddi şəkildə döyüldü. Hətta öldürülmə həddinə çatıb döyüldü. Yəni onu Allah yenidən bir qaytardı dünyaya. Və biz şikayət elədik. 2 gündən sonra həmin o döyən şəxs qaçmışdı hadisə yerindən tutuldu. Və bir aydan sonra o özü şikayət verdi ki, İlqar Nəsibov da ona xətər yetiribdi. Bir ay sonra bunu verdi. Yəni bu proseslər göz önündədir. Yəni belə gedir. Yəni bu elə bir sözün bitdiyi bir şeydir. Bu söz tapa bilmirik bu hadisələrdə deyək. Çünki doğrudan da çox ciddi xəsarət alan bir nəfər, bir də onun qarşısında İlqara çox ciddi xəsarət getirən bir şəxs, bir də ondan şikayət edən bir şəxs. Yəni, bu çox qəribə bir haldır. Qarxan, bu müddət ərzində, bu istintaqın getdiyi müddət ərzində, yəni məhkəməyə qədər olan bu müddət ərzində, sizin də hansısa bir təkliflə sizə gələn olubmu, sizə hansısa bir söz eşitdirən olubmu ki, siz, yəni, belə deyək də ki, siz, yəni, bizim dediklərimizi eləyin, filan şeylər deməyin, yəni dilinizi sakit saxlayın, biz də bu işi geri götürək və yaxud da ki, sizə nələrsə vəd eləsinlər bunun müqabilində. Olubmu bu müddət ərzində? Yox. Və yaxud da ki, tərsində sizi hədələmək... Hədələr olubdur, belə bir şey olmayıb, ancaq hədələr olur ki, övladlarınız var, uşaqlarınız var. Yəni, bu hədələr hələ də gəlməkdədir, elə mi? Hələ də gəlməkdədir ki, hətta mənim övladlarım belə burada yaşamır deyə, başqa ölkədədir. Hətta onu da belə, bu hədə kimi demirlər, fədələr kimi deyirlər ki, bunları düşünürlər, belə-belə şeylər deyirlər, yoxsa hədə tonunda demirlər.
məsləhət tonunda sadəcə olaraq. Amma eşitdirirlər yəni. Hə, bəli, eşitdirirlər. Facebook səhifəsində anormal yazılar yazırlar, baxırıq. Son vaxtlar çoxalıb bu hamıya qarşı belə, yəni hallarla. Hə, hamıya qarşı belə də anormal. Bunları biz təbii qəbul edirik. Bu şeyləri biz təbii qəbul edirik. İş görən adamı daş atanlar da çox olur, söz deyənlər də çox olur. Biz bunu təbii qəbul edirik. Amma belə bir bölmə hadisəsinin, belə bir şəkilin ortaya qoyulması, o bölmə şəkili ki, insanları çox narahat eləmişdir. Yəqin ki, bu işi törədənlərin də anası var, bacısı var, bizim yuxarı orqanlarda oturanlar da vardır, onlar da bu şəkilləri görür, onların da qəlbi var, vicdanı var. Və bu belə bir olan halda, yəni qarşı bir iddianın qaldırılması bu bir absurd kimi görünür bizə. İndi bunları da qoyuruq bitirdik. İndi sadəcə bu anda İlqar Nəsibovun sağlamlığı bizim üçün daha önəmlidir. Yəni onun sağlamlığının yenidən bərpa olunması bizim üçün daha önəmlidir. Çünki hətta belə Naxçıvanda da, tibbi ekspertizada da göstərir ki, uzun müddət davam eləyəcək xəsarətlərdir. Sağalması uzun müddət davam eləyən xəsarətlərdir. İlqarın aldığı xəsarətlər. Bizi narahat edən əsas budur. Eyni zamanda İlqar Nəsibovla bərabər bu işlərdə inanırsınız ki, artıq mənim də səhətimdə ciddi problemlər yaranmağa başlayıbdır. Yəni bu streslər, bu əsəbi hallar, bu haqsızlıqlar, yəni bu proseslər bizə ziyan verir. Ziyan verir və mənim üçün çox çətindir. Həm iş yoldaşı kimi, həm həyat yoldaşı kimi İlqarın ağırlardan bu qədər əziyyət çəkməsini görmək mənə çox incidir. Təşəkkürlər Məlahət xanım, efirə qatıldığınız üçün və son məlumatlar çatdırdığınız üçün və yəqin ki, bundan sonraki prosesləri də biz diqqətdə saxlayacaq İlqar Nəsibovun məhkəmə prosesindən bağlı ətraflı məlumat verməyə çalışacaq dinləyicilərimizə. İnşallah, sağ olun. Sağ olun. Bir daha qaydırıq xəbər lentimizə. Oktyabr 22-sində Berlində Azərbaycanlı vicdan məhbuslarının müdafiəsi və Azərbaycanda insan hüquqlarının pisləşməsinə etiraz olaraq aksiya keçiriləcək. Aksiyanı Avropada Demokratiyaya Dəstək Alyansı keçirəcək. Aksiya Bundestagın qarşısında olacaq. Bununla bağlı Facebookda səsimizi ucaldıq adlı səhifə yaradılıb. Aksiyada məqsəd Avropalı siyasətçiləri və Almaniyadan olan deputatları Azərbaycanda insan hüquqlarının vəziyyəti ilə tanış etmək, vicdan məhbuslarının azadlığa buraxılmasını ölkə rəhbərliyindən tələb etməkdir. Oktyabrın 17-sində bir qrup insan hüquqları fəalı isə Tbilisidə Azərbaycan səfirliyinin qarşısında etiraz aksiyası keçirərək Azərbaycanda siyasi məhbuslara azadlıq tələb ediblər. Aksiyaçılar tələblərini səfirliyə də təqdim ediblər. Amerika rəsmiləri Azərbaycanla söhbətlərində son vaxtlar beynəlxalq və yerli qeydiyyatların sıxışdırılmasının qeyri-məqbul olduğunu bildiriblər. ABŞ dövlət katibinin Demokratiya, İnsan Haqları və Əmək Bürosu üzrə müavini Thomas Melia belə deyir, o, Praqada keçirilən forum 2000 tədbir çərçivəsində azadlıq və Amerikanın səsi radiolarının birgə layihəsi olan Current Time televiziyasına müsahibəsində Azərbaycanda insan haqları təşkilatları üzərinə hücumların rəsmilərlə ciddi şəkildə müzakirə edildiyini bildirib, ABŞ Azərbaycan hökumətinin vətəndaşların ictimai işlərdə iştirakının uzun müddətli stabillik və firavanlıq üçün açar olduğunu bildirir. Aşkar və tolerant olmaq ölkələrin gələcəyinin təminatıdır. Sitatının sonu Thomas Melia deyib ki, ABŞ rəsmiləri Özbəkistan rəsmiləri ilə görüşlərdə də eyni məzmunlu mesajları verirlər. Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Aleksandr Getzel Azərbaycana gəlir. Bu haqda Azadlıq Radiosuna Helsinki Vətəndaş Assambleyasının Azərbaycan Milli Komitəsinin sədri Arzu Abdullayeva deyib. Onun sözlərinə görə oktyabrın 21-də Getzel bir sıra vətəndaş cəmiyyət fəalları ilə görüşəcək. Avropa Şurası rəsmisinin eyni zamanda oktyabrın 22-sində Real Hərəkatının həbsdəki sədri İlqar Məmmədovun ailəsi ilə görüşəcəyi də bildirilir. Bu haqda realda məlumat verilib. Avropa Şurasının Azərbaycandakı nümayəndəliyindən səfərin məqsədi və görüşlər haqqında məlumat verilməyəcəyini söyləyiblər. Səbəbini isə izah etməyiblər. Oktyabrın 17-sində Milli Məclisin payız sessiyası 2-ci plenar iclası keçilib, günün 1-ci yarısına kimi gündəlikdə olan 16 məsələdən 13-ünə baxılıb, günün 1-ci hissəsinin hissəsindən hazırlanmış video reportaj təqdim edirik. Buyurun. Oktyabrın 17-sində Milli Məclisin payız sessiyası 2-ci plenar iclasına başladı. Günün 1-ci yarısına kimi gündəlikdə olan 16 məsələdən 13-ünə baxıldı.
Dövlət rüsumu insan alverinə qarşı mübarizə Azərbaycan Respublikası əhalisinin dövlət reyestri haqqında qanunlara əlavə və dəyişikliklər müzakirə edildi. Turizm haqqında qanun müzakirə edilərkən millət vəkili Aqil Abbas Fransaya gedə bilməmək səbəbindən danışdı. O, hətta həbsdə olan hüquq müdafiəçisi Leyla Yunusu da yada saldı. Hamıdan viza tələb edirlər və bir saatda 5-2 Leyla Yunusa viza verən Fransa səfirliyindən mən indi yenə bir viza ala bilmədim. Fransaya getmək. Bu nə tələb olur? Aqil müəllim, Fransa səfirliyindən viza almaq üçün gələn Leyla Yunus olasan. Siz Leyla Yunus ola bilməzsiniz zaten. Millət vəkili Fazil Mustafa bildirir ki, kim necə gəlir gəlsin, əsas odur ölkəyə pul gətirsin. Milli Məclisin Təhlükəsizlik və Müdafiə Komitəsinin sədri Ziyafət Əskərov buna etiraz etdi. Amma bizim vətəndaşlar xaricə gedəndə, bizə müddət tutaranda bir gün, ya bir saat, əgər keçirsə, başlarına məşğul işləyirsiniz. Buna da danışmaq lazımdır. Biz müstəqil dövlət, bir suveren dövlət deyil. Biz qanunlarımızı bərkətməliyik, dayanmaq yanamlarda, tədbirlərimizi görməliyik. Bax, bu dünyada nələr baş verir? Qaçqın və məcburi köçkünlər haqqında danışılarkən Ziyafət Əskərov qaçqın və köçkün ifadəsini şərh edir. Qanunda yazılır, məcburi köçkün ölkə daxilində olan insanlara deyil. Qaçqınlar isə ölkənin xaricindən Azərbaycana pənah gətirmiş insanlar nəzərdə tutulur. Biz müharibə aparan ölkəyə, bizim 20 mil, 1 mil... Qanunlu qanunların vətəndaşların işini asanlaşdırmaq əvəzinə onlara çətinlik yaratdığını dedi. Amma iqtidar nümayəndəsi buna etiraz etdi. Qanun qəbul olunur vətəndaşın həyat şəraitini və ölkədə yaşamağını asanlaşdırmaq üçün. Mən baxıram, bizdə bir tendensiya deyil budur. Qanunlar ancaq vətəndaşın mülkünü artırmaq üçün, vətəndaşı əlavə maliyyə yaratmaq üçün qəbuldur. Siz ittiham edirsiniz Azərbaycan dövlətini. Niyə vətəndaşların başına bu oynasırlar? Siz də mən buna reaksiya verməlidir öyle. Mən iqtidar nümayəndəsiyəm. Nə eləməliyəm? Siz deməli iqtidarı ittiham edirsiniz. Mən burada durub baxmalıyam. Sabir müəllim, təklifin qaydası var. Turizm qanunu müzakirəsində Fazil Mustafanın fikirləri etirazla qarşılandı. Ziyafət Əskərov yenə razılaşmadı. Müvafiq qurum, icra orqanı deyə bilər ki, sənin haqqında bizdə şübhə var ki, ehtimalımız var ki, sən imtihan alveri ilə məşğul olursan. Bunu necə sübut eləyəcəksən? Ona görə də məncə bu cür məsələləri biz əgər məcəllədə təsdiq ediriksə, yenə də komitədə də, başqa yerlərdə də bir daha məsləhətləşərək bəlkə çıxarmamalıyıq bu formada gündəmə. Çünki bu özümüzə xeyir gətirmir. Qəbul elədiyimiz qərar sonra müxtəlif vətəndaşlara ciddi problemlər yarada bilər və sabah bunun iradları ilə qarşılaşanda onda günahkar arasında biz olacağıq. Kənd həyatı da öyle, bir tane çəpər çəkəsən, o çəpəri də götürəsən, gəlin keçin içəri. Fazil müəllim, mən sizin yadınıza sağlayam. Deyəndə inciyirsiniz, bir hüquqşünas həmkarınız kimi. Biz terrorçuluğa qarşı mübarizə haqqında qanun qəbul eləmişik, orada da bu var. Terrorçuluğa qarşısını almaq ehtimalı ilə deməli, müvafiq qurumlar aşağıdakı tədbirləri görürlər. Və bir də cinayət axtarış tədbirləri haqqında qanun layihələrinə baxsanız, ehtimal olunan hallar orada var. Günün birinci yarısında müzakirə edilən 13 qanuna dəyişiklik edilib. Milli Məclis qrant və qeydiyyələr haqqında qanunları da dəyişiklik edib. Xəbərləri izdən alın. Biz qeyri hükumət təşkilatı haqqında qanuna etdiyimiz təkliflər, onlar əslində qeyri hükumət təşkilatlarının özlərinin daha şəffaf fəaliyyət göstərməsinə xidmət edəcək. Mən tam məsuliyyətlə deyirəm ki, bizim dünən qeyri hükumət təşkilatları ilə, yəni bütün o qeyri hükumət təşkilatları ki, insan hüquqlarını müdafiə edirlər, Azərbaycan hökumətində təqdir edirlər, dövləti bizim sevdiz, onlar hamısını dəvət etmişik. Yeganə onların argumenti qanunun əleyhinə olan ən ciddi argumentlər ondan ibarət idi ki, belə bir onların dilinə desək məhdudiyyətlər donorları Azərbaycanda qrant ayırmaqdan çəkindirəcək. Və onda biz də sual verdik ki, onlar hansı məqsədlər, hansı qrantlılara ayrılırlar və nə üçün bunu dövlətlə müqavilə saziş nədən bu işdən çəkinirlər, niyə bu işi şəffaf etmək istəmirlər?
Belə halda cavab belə olur ki, qeyri hükümət təşkilatları maliyyə, pul və sərf olmadan işləyə bilməz. Biz bundan razıyıq. Və ona da cavab olaraq biz artıq dünən təklif etdik ki, eyni zamanda biz düşünürük ki, gələcəkdə prezident yanında qeyri hükümət təşkilatlarının dəstək şurasının da hesab edirik ki, maliyyə imkanları daha çox artmalıdır ki, məhz həmin şura vasitəsilə Azərbaycanın milli qeyri hükümət təşkilatları ehtiyac olduqda daha da çox maliyyələr əldə etmiş olsunlar. Bütün beynəlxalq təşkilatları isə həm də biz ona dəvət edirik ki, müvafiq qurum ilə, yəni dövlət dəstəyi şurası ilə müqavilə imzalasınlar və bu proses həm dövlət üçün, həm cəmiyyət üçün şəffaf olsun. Azərbaycan dövlətinin milli mənafi və maraqlarını qorumaq daha düzgün olardı. Nəinki bu şəkildə təcrid etmə siyasəti ilə məşğul olmaq bu Azərbaycan qeyri-hökumət təşkilatlarını, vətəndaş cəmiyyətinin institutlarını bütövlükdə sırada çıxartmaqdır. Hər qeyd etdiyiniz kimi, demək qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası və yaxud da nazirliklər və yaxud komitələr ayrı-ayrı qantla ayrılacaq. Mən də buradan desəm, siz də desəniz, siz də inanmayacaqsınız ki, Azərbaycan hökumətinə, Azərbaycan iqtidarına, fərqli münasibət bəsləyən hər hansı bir qeyri-hökumət təşkilatlarına hansısa bir nazirlik qrant verəcək, verməyəcək, bunu siz də bilirsiniz, mən də bilirəm. Siz də bilirsiniz ki, Azay Quliyevin rəhbəri olduğu o təşkilat əmin təşkilatlara qrant verməyəcək. Çünki o prezident aparatına keçməyəcək. Bunu bilmirsiniz. Bəs onda o təşkilatlar haradan maliyyələşəcək, necə maliyyələşəcək, hamı eyni xorman, eyni sözü mü deməli? Amma elə isə deyirəm, bu mültəcəyləşdirilmiş bir qanun layihəsidir, əlavə və düzəlişlərdir. Bu Azərbaycanın qeyri-hökumət təşkilatlarına yox, dövlət mənafiyinə, dövlətin milli təhlükəsizliyinə, gələcəkdə Azərbaycanın tərəfdaş olduğu qeyri-hökumət təşkilatları ilə, o cümlədən də lobbiçilik ilə məşğul olan qeyri-hökumət təşkilatlarının Azərbaycandan uzaqlaşmasına, Azərbaycandan uzaqlaşaraq Cənubi Qafqazla bağlı layihələrin içərisində Ermənistana ayaq açaraq Azərbaycanın əleyhinə məhz oradan fəaliyyət göstərmələrinə xidmət edəcək. İşinizi burada gücləndirin. Vergilərlə, Ədliyyə Nazirliyi ilə, nəzarəti gücləndirməklə, qanunlarla yox, qanunlarla gücləndirib də qanunları qapatıb da sizi ölkəyə buraxmırıq deməklə Avropada və hər yerdə bizi təcrid edəcəksiniz. Bəlayətdə ham əleyhimizə işləyəcək. Ermənistan-Gürcüstan ərazisində qeyri-qanuni yaradılmış və yaxud da qanuni yaradılmış hansısa bir hesab vasitəsilə pulların nəhv şəkildə Azərbaycana gətiriləcəyi təhlükəsini səhərdə rəhbər tutaraq biz bütün qapılarımızı məlum, naməlum mənbələrə açacaqsa, onda əlbəttə ki, dövlətin milli təhlükəsizliyimiz çox özəl alacaqdır. Bugün burada səslənir ki, ədliyyə və vergi orqanları vasitəsilə nəzarət edilsin. Bəs bizim etdiyimiz bu dəyişikliklər nə deməkdir? Və əgər Azərbaycan nazirliklərinin, Azərbaycan müvafiq dövlət qurumlarının, müvafiq heyətlərə dəstək şurasının verdiyi maliyyəni özünə əskiklik sayanlar, geri xarici havadarlarının bütün çaldıqlarını oynayacaqlarsa, biz onların obyektiv qiymətini verməliyik. Və hesab edirəm ki, bu dəyişikliklər çox ciddi və qarşımıza qoyduğumuz hədəflərə çatmaq üçün çox rahat mexanizmlər yaradan bir yoldur. Kim dünyada şəffaflığın, hesabatlılığın, açıq mənbələrin tərəfdarıdırsa, bu şərtlərlə bizlə işləmək istəyirlərsə, bütün qapılar onun üzünə açıq. Yox, bu şərtləri qəbul etməyəcəklərsə, harada qəbul edirlərsə, ora gitsinlər. Onların buradakı havadarları, onların buradakı agentləri və nümayəndələri də istəyərlərsə, bu şərtlərlə bizlə yaşayarlar. İstəməzlərsə, havadarlarının yanına gedərlər. Onun üçün də qapılar açıqdır. Və yaxınlarda bilirsiniz, Soros təşkilatı da qrant ayıran təşkilatlardan biri. Özü etiraf elədi ki, Gürcüstanda Qızılgül inqilabının maliyyə dəstəkçisi mənim. İndi sual olunur, sən bir donor təşkilatısan, sənin ölkədə inqilabla nə işin var? Sən əgər Gürcüstanda gənclərin tərbiyəsinə, onların mariflənməsinə, ekolojiyanın yaxşılaşmasına yardım ayırırsanız da bu başqa yer. Və sən inqilablara yardım ayırırsanız da və onu da başqa ad altında pərdələyirsanız da təbii ki, mənim üçün dövlət təhlükəsizliyi, dövlətin möhkəmliyi hamısından üstündür və buna heç bir biz yol verə bilmərik. Ona görə də o təşkilatlar özlərindən qorxurlar ki, və belə haykü salıblar. Çünki ortaya çıxacaqlar o Leyla Yunuslara, o birsilərə, hansı ki mülklər alıb veriblər, başqa-başqa işlər görüb. İndi ortaya çıxır, həminki qrantların hesablarını. Və bu da bir deyə seçki monitoring mərkəzinin rəhbəriyəm, seçki monitoring aparır. Kifayət qədər vəsait var.
Gelin MSK'dan jurnalları götürün, İndirvan Məlində yakın özünün müşahidəçiləri vardır hər bir məntəqədə. Bunlar heç bir məntəqədə müşahidəçi olmayıbdır, oradan qeydiyyatdan keçmiyibdir. Sən necə monitorunu qaparmısın? Evində oturun monitoru qaparın və kifayət qədər də vəsaitdir. Və o kifayət qədər verilən vəsait məhz o kütləvi aksiyalara sərf olunur. İqbal bəyin çıxışında iki momenti mən tutdum. İqbal bəy birinci deyib ki, Avropa təşkilatlarının, beynəlxalq təşkilatların biz mənfi imicini, mənfi rəyini qazanacağıq. Əgər biz bu qanunu qəbul etsək, bu birinci moment. İkinci moment də ondan ibarətdir ki, biz bu qanunu qəbul etsək, o çirkli pullar gedib Gürcüstandan, Ermənistandan gələcək. İndi mən soruşuram İqbal bəy. Demək, Azərbaycan haqqında müsbət rəy formalaşdıracaqlar deyə çirkli pullar biz qapını açıb doldurmalıyıq Azərbaycanın. Bu nə məntiq, bu nə yanaşmalıdır? Siz Azərbaycana kraf vermək istəyirsinizsə, qeyri hökumət təşkilatlarına, buyurun, şəffaf surətdə verin. Burdan ikinci məsələ doğur, bir dəqiqə. Burdan ikinci məsələ doğur. Deyirsiniz ki, siz bilərəkdən ya bilməyərəkdən bilmirəm, bu beynəlxalq təşkilatların, üçün kraf verən təşkilatların 300-ünün şartını üzrə. Deyirsiniz ki, siz bu qanunu qəbul etsəniz, yəni şəffaflığın təmin olunmasının gücləndirilməsi haqqında qanuna dəyişən etsəniz, bunlar gedib Gürcüstandan və Ermənistandan çirkli pul göndərəcək. Deməli, görürsünüz, bunların məqsədi. Azərbaycan deyir, qardaş, pul vermək istəyirsən bizim qeyri hökumət təşkilatlar. Çünki şəffaf surətdə biz qadağan eləmirik. Demək, şəffaflıqla sən işləmək istəmirsən, sənə sərf eləmir. Ona görə də gedirsən Gürcüstana, Ermənistana, əli yollarla və əli yolla gələn pul düz məqsədə xidmət edə bilərmi sən o şəhərdə? Bax, bu da sizin o qucaq açıb, nə bilim, milyonlarla qram qaldığınız təşkilatların içindir. Sizi tənqid edirsiniz ki, şəffaflığı bozursunuz, nə bilim, qoymuş şəffaf işlərmişsiniz, nə bilim, təyin edirmişsiniz, gecə gündür. Amma biz sizdən şəffaflıq tələb edəndə, yox, bizə təmin, biz şəffaf işləməyəcəyik. Yox, şəffaflıq sonra gələ hamımız şəffaf olaq. Biz deyik ki, şəffaflıq hamıda şəffaf olsun. Əgər bu cür olacaqsa, İqbal, onda xaric edirəm, qanun layihəsinə münasibət bildirir. Qanun taqdığında qanun layihəsinə münasibət bildirir. Da, bax gedir, bax gedir, xaric edirəm bunu. Münasibət bildirir, münasibət. Fikirlərdən sonra grant və qeydiyyələr haqqı qanunlara dəyişiklik baş tutub səs vermə çoxluğu ilə və yeri gəlmişkən bununla bağlı siz Neftçilərin Hüquqları Müdafiə Komitəsinin sədri Mirvari Qəhrəmanlının müsahibəsini Azadlıq Radiosunun saytından və eyni zamanda sabahki xəbər saatı verilişindən eşidə biləcəksiniz onun bu qanunlara edilən dəyişikliklərlə bağlı. Ötən gündən başlayan külək bir çox fəsadlara yol açıb, hətta Bakıdakı məktəblərdən birində dərs günü ləğv olunub. Bakı küləyi 3 il əvvəl təmir olunmuş 225 nömrəli orta məktəbin dam örtüyünün bir hissəsini uçurub. Məktəbin dam örtüyü oktyabr 19-da güclənən küləyə tab gətirə bilməyib. Bugün səhərdən məktəbə gələnlərə bir söz deyilir. Dərs yoxdur. Dam örtüyünün uçması məktəbdə tədrisi müvəqqəti dayandırıb. Məktəbin direktoru Sevda Əminova deyir ki, hadisədən axşam saat 6-da xəbər tutub. Deməli, səhər tezdəndən Təhsil Nazirliyinin nümayəndələri işçi qrupu gəldilər və bu abadlıq işlərini aparmaqla məşğuldular. Ekspert qrupları gəldi, onlardan örtüyünə baxış keçirdilər və birgə qərar rəy əldə ediləcək və düşünürəm ki, bugündən də artıq deməli, işlər tamamlama işlərinə başlanacaqdır. Dördüncü mərtəbədə yəqin ki, dərslər keçirməsi bir qədər çətin olacaqdır. Əlbəttə ki, biz çalışacaq ki, onları müəyyən siniflərdə yerləşdirək və onların təhlükəsizliyini təmin edək. Ola da bilsin ki, bugün artıq orada işlər tamamlanacaq, üst örtüləcək və sabah heç bir onun təhlükəsi olmayacaq. Valideyn Elmətin Cəfərov deyir ki, onlara zəng edib uşaqların məktəbə gəlməməsini bildiriblər. Biraz bu zonada bəzi binalarında dam örtüklər getmişdi. Çox pis, ağır qasırıq oldu, ağaclar yetdi.
Heç mənə bugün geldim, baxdım, həqiqətən sağ olsunlar, bəyən uşaqların təhlükəsizliyi nəzərə alıbdılar, dərsi gəlməməklərini. Bu yaxşı aldı. Bir dənə düşünürəm ki, sabaha uşaqlarımızın dərs sistemi davam edəcək və əlhəmdülillah buranın təhsili yaxşıdır, amma usta işini xoşmaya gəlmədi. Heyf ki, ustalara dərs keçmək olmur orta məktəbdə. Onlar da işlərini yaxşı öyrənsəydilər, yaxşı olardı. Məktəbdə olarkən Fövqəladə Hallar Nazirliyinin nümayəndələri də hadisə yerinə gəldilər. Nazirliyinin nümayəndələri gəldilər və baxış keçirdilər. Son qərar bu oldu ki, dam örtüyündə bir dənə də olsun o kütlələr qalmamalıdır. O kütlələrin hər an külək olarsa uçmaq ehtimalı var və o da uçarsa sabah yenə də kiminsə zərbə, zədə almasına səbəb olar. Onu biz qarşılıqlı həll elədik və bugün çalışacaq ki, o damın üstündə olan bütün tullantı məhsullarının, tullantıların hamısı götürülsün. Məktəbin direktoru onu da bildirib ki, dərslər sabahdan davam edəcək. Və sonda dinləyicilərdən veriliş başlayanda soruşmuşdum ki, FM münasibətiniz necədir və dinləyicilərimiz yazılar onları oxumaq istəyirəm. Bu F deyil, cənab İlham Əliyev, cənab İlham Əliyev, bu F Azərbaycan xalqını alçaltmaq deməkdir. İnsanlar zorla ata-anasının məzarı önündə əməklə fəxrimi duyursunuz, cənab prezident. Bilirəm, gec-tez məni də həbs edəcəksiniz. Mən ölümümə razı olaram, ancaq sizin valideynləri və sizə başa əymərəm, Eqlarxan İrsxanoviç belə yazır, göndərir. Əf imzaları hər bayramda 2-3 nəfəri azad etməklə bitir. Bəs o birilər, bir dinləyicimizsə, imzası dinləyicimizsə belə sual verir. Jurnalisti ölümcül deyib sonra onun özünü tutdurmağa çalışan iqtidardakı nəzarətsiz hakimiyyətdən azğınlaşmış qaguliyalar öz kriminal bespredelliyinə sivil qaydı qanunda onu qeydirməyə çalışır, amma onların cinayətkar astarı yenə də görsənir və bu, nəinki qürurlu dünya ictimaiyyəti, hətta öz qapazlanmış cəmaatımızı biraz da artıq qıcıqlandırır. Ax, indi orta əsrlər dövrü deyil. Fərd imzalı dinləyicimizsə belə yazıb göndərib. Bugünlük bu qədər. Sabah yenidən canlı efirdə görüşmək ümidi ilə sizdən ayrılırıq. Sağlıq olsa görüşəcəyik. Efri isə vəkil saat davam etdirir. Əgər hüquqi məsləhət almaq istəyirsinizsə, hüquqi problemləriniz varsa, canlı efirdə vəkilə səsləndirə bilərsiniz. Bir ismarısı da gəldi, onu da oxuyum. Bizdə əf fərmanlarda seçkilərimiz kimi bir uşaq aldadan siyasi şoudur. Məclislə artistlik edən yaltaqların şousu kimi yazır dinləyicimiz, intiqam imzalı dinləyicimiz. Sabah eşitlərik.